Növbədə hədəfin nədir? İnşallah başlayalım. Bu da 5-də olacaq. Arda-arda qələbələrim olacaq. Avropa çempionatında da var. İslam oyunları da gəldi inşallah. Arda-arda kariyerin 3-3 doğru gedir. İstərsin məsələn, daha fəyənlik yaratmayacaq ki? Ya, mən deyil şeyləyəm. Qələbələr aldıq, bir qədərdən boşaldır. Yəni, belə də əminliyin səni məğlubiyyətə aparmaz. Bəzi imancılar var da, o birinci yerə çıxırlar, sonra biraz rahatlayırlar. Birə çıxmanın əminliyi olmuş. Biz də zəifəm, zəifəm. Biz də 73-də artıq Avropa çempionatında indi də qalib gəldi. Biliniz, Rusiyanın əsas rəqiblərindir. Necə düşünürsən, dünya çempionatından çıxmaq üçün yenə bir növrə olasın ki, çıxarsan? Dünya çempionatı kimizə gedir inşallah. Orada da şey, dünya çempionatı belə 3 ay var. Yəni hazırlıqlar davam olacaq. Boşanmalarıdır. İnşallah burada qələbə, inşallah final keçərik. Ümumiyyətlə, necə bir Olimpiya çempionu edir tam onun üstəni. Avropa çempionatında da sən qızını götürdün, o böyük üstəni misən, necə bir istəyir? Belə, yaxşı istəyir. Belə demək olmur, gələk insan yaşasını istəyir. Uğur olsun sen. Uğurra. Çek, çek, reke. Ejderim.